Respublikamızın hər yerində olduğu kimi, Quba rayonunda da quruculuq, abadlıq işləri sürətlə inkişaf edir. Belə quruculuq işlərindən biri də Qubanın Amsar kəndində Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin 11 saylı xüsusi təyinatlı yol istismarı idarəsinin açılışı oldu. Tədbirdə Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev, Yeni Azərbaycan Partiyası Quba rayon təşkilatının sədri, rayonun hüquq mühafizə orqanları, İdarə müəssisələrinin rəhbərləri və rayon ictimaiyyətinin nümayəndələri iştirak etdi. Açılış mərasimində Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev çıxış edərək, yeni asfalt beton zavodunun ətraf ərazilərdə yol infrastrukturunun yaxşılaşmasına ciddi təsir göstərəcək. Eləcə də 12 ailənin işlə təmin olunacağını bildirdi. Keçən dövr ərzində 5 il müddətində biz hər yanda fəxr ilə danışdığımız fəxrlə qeyd elədiyimiz bir sahələrdən biridir ki, 5 il ərzində rayonumuzun ərazisində 4 milyon kvadrat metrə yaxın asfalt beton işləri görülmüşdür. Bu çox bir böyük rəqəmdir. Bu, təbii ki, bu görülən işlərə deyildiyi kimi məlumat üçün bildirim ki, bizim rayonda Azərbaycanın digər rayonlarından Azərbaycan Avtomobil Yolları Agentliyinin ən çox idarəsi bizim rayondadır. 3 idarəsi var. Yəni bu onun göstəricisidir ki, bizim yollarımız Azərbaycan Avtomobil Yolları təkcə Azərbaycan Avtomobil Yollarının balansında olan yollarımız o qədər çoxdur ki, yəni həm də bayaq qeyd elədiyim yeni tikdiyimiz yollar o qədər çoxdur ki, yəni buna bir idarənin gücü çatmaz. Təbii ki, ona görə bildiyiniz kimi bu gün açılışına toplaşdığımız 11 saylı idarə, xüsusi ixtisaslaşdırılmış idarə, 5 saylı xüsusi ixtisaslaşdırılmış idarə və 9 saylı xüsusi ixtisaslaşdırılmış idarə. Bunlar arasında 3 idarə arasında bölünmüş bu bizim rayonumuzun ərazisində olan yollar. Yəni bu asfalt beton zavodun bu gün açılışına toplaşdığımız bu idarə təqribən 150 kilometrə yaxın bir sahəni öz balansında olan sahəyə xidmət göstərəcəkdir. Həmin bu idarə açılışına toplaşdığımız zavodda təqribən 10-12 ailə yeni iş yeri ilə təmin olunacaq ki, bəlkə də hələ biraz da çox, yəni kariyer də olacaq, bu yaxın zamanda kariyeri də olacaq. Yəni hardasa bir 20 yeni iş yeri açılacaq. Açılışda iştirak edən Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin 11 saylı xüsusi təyinatlı yol istismarı idarəsinin direktoru Hikmət Seyidov qeyd etdi ki, zavod gündəlik fəaliyyət göstərəcək və rayonumuzun torpaq yollarının asfaltlanmasında böyük irəliləyiş olacaq. CL700 markalı asfalt beton zavodudur. Saatda 48-56 ton asfalt işinə gücü var. Quba rayonunun Amsar kəndində yerləşir ərazi olaraq. Bu asfalt beton zavodunun bura gətirilməsinə görə Avtomobil Yolları Dövlət Agentliyinin sədri cənab Salih müəllim Məmmədova, Quba rayon icra başçısı hörmətli Ziyəddin müəllim Əliyevə böyük təşəkkürümüzü bildiririk. Həm öz adımdan, həm idarə adımdan, həm də rayon cəmaat adımdan. Bu bizim rayonumuz üçün çox böyük bir layihələrdən, işlərdən biridir. Bizim rayonumuzda bu son Zeydin Əliyev bu rayona icra başçı təyin olunandan sonra 4 il yarım, 5 ilə yaxın müddətdə 4,5 milyon kvadrat metr yerli əhəmiyyətli avtomobil yoluna asfalt verilmişdir. Bu da çox böyük bir rəqəmdir. Bizim cənab prezidentin respublikanın hər yerinə olduğu diqqəti bəllidir, hamımız bilirik bunu. O cümlədən də Quba rayonuna böyük diqqət göstərməkdədir cənab prezidentimiz və Ziyəddin müəllim də o diqqətin burada həm icraçısı, həm də belə deyək ki, bizə rayon cəmaat üçün böyük iş görən bir icra başçısıdır. Yenə də təşəkkürümüzü bildiririk. Tədbirdə çıxış edən digər iştirakçılar da ölkəmizin günü-gündən inkişaf etdiyini və belə iş yerlərinin yaradılmasında əhalinin sosial durumunun yaxşılaşmasını vurğuladılar. Tədbirin sonunda açılışı bildirən lent kəsildi və zavod işə salındı. Emin Kərimov, Müşabə Mikayıl qızı, Çingiz Qədimov, Səs TV, Quba.